Aparıcı Xoşqədəm Baxşəliyeva sosial mediadakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, aparıcı Instagram hesabında atası ilə görüntülərini paylaşıb. Onun görüntüləri marağa səbəb olaraq qısa müddətdə sosial şəbəkələrdə yayılıb. Video izləyicilər arasında bir mənalı qarşılanmayıb. Belə ki, videoda Xoşqədəmin danışığı izləyicilərin xoşuna gəlməyib. Onu tənqid ateşinə tutublar. Öz dilində danışsan, lap yaxşı olar. Sən belə danışanda adamın əti tökülür və s. kimi şərhlərlə aparıcını biabır ediblər.